Ermənistan vətəndaşı təqsirləndirilən Ruben Vardanyanın açıq keçən məhkəmə iclasında bir qrup zərər çəkmiş və zərər çəkən şəxslərin hüquqi varisləri ilk dəfə iştirak etdiyindən hakim Zeynal Ağayev onları məhkəmənin tərkibi ilə tanış etdi. Hüquq və vəzifələri barədə məlumatlandırdı. Ardınca təqsirləndirilən Ruben Vardanyan müraciət edərək işə baxan hakimlər kollegiyasına etiraz etdiyini bildirdi. Təqsirləndirilən şəxsin müdafiəçisi Abraham Berman etirazı müdafiə etdi. Dövlət ittihamını müdafiə edən prokurorlar etiraza münasibət bildirərək təqsirləndirilən Ruben Vardanyanın cinayət prosessual qanunvericiliyi ilə nəzərdə tutulan hüquqlarının ibtidai istintaq və məhkəmə icraatı zamanı təmin edildiyini, habelə müdafiə tərəfinin işə baxan məhkəmə kollegiyasının cinayət təqibində maraqlı olmasını təsdiqləyən konkret sübutlar təqdim etmədiyini bildirərək etirazın baxılmamış saxlanılmasını xahiş etdi. Prosesdə iştirak edən zərər çəkmiş şəxslər etirazın təmin olunmamasını məhkəmədən xahiş etdilər. Məhkəmə vəsatətə baxmaq üçün müşavirəyə getdi. Müşavirədən sonra müdafiə tərəfinin etirazına dair məhkəmə qərarı elan edildi. Qərara əsasən etiraz baxılmamış saxlanıldı. İclasa sədrlik edən hakim Zeynal Ağayev qərarı əsaslandıran zaman bildirdi ki, müdafiə tərəfi Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinə əsasən işə baxan hakimlər kollegiyasının cinayət təqibində maraqlı olmasına dair konkret və mötəbər dəlillər təqdim etməyib. Sonra zərər çəkənlər məhkəmədə ifadə verdilər. Zərər çəkmiş Ümid Həsənovun hüquqi varisi qismində tanınaraq dindirilən Məğfurə Həsənova ifadə verdi ki, oğlu Ermənistan Silahlı Qüvvələrinin qalıqları və qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən geniş miqyaslı təxribat xarakterli hərəkətlər törədilməsi nəticəsində Kəlbəcərdə həlak olub. Zərər çəkmiş Niyazi Məmmədəliyevin hüquqi varisi qismində tanınaraq dindirilən Şadman Məmmədəliyev ifadəsində bildirdi ki, qardaşı Ağdam-Ağdərə Sırxavənd istiqamətində odlu silahdan açılmış atəş nəticəsində həlak olub. Zərər çəkmiş İxtiyar Bayramovun hüquqi varisi qismində tanınaraq dindirilmiş Bayram Bayramov məhkəməyə ifadə verdi ki, oğlu Ağdam-Ağdərə Gülablı istiqamətində düşmənin təxribatı nəticəsində yaralanıb və həlak olub. Zərər çəkmiş Zaur Sadıqov, Əli Şxəliyev, Peyman Cabbarov, Zahid Qocayev məhkəməyə ifadə verdilər ki, Kəlbəcər rayonunda Ermənistan Silahlı Qüvvələrinin qalıqları və qanunsuz erməni silahlı dəstələrinin geniş miqyaslı təxribatı zamanı açılmış atəşlər nəticəsində yaralanıblar. Həmin vaxt onlarla bərabər olan başqa bir neçə nəfər də xəsarət alıb və həlak olub. Zərər çəkmiş İlkim Musazadə və Salman İmranzadə bildirdi ki, düşmənin Xocavənddə törətdiyi təxribat zamanı açılmış atəş nəticəsində güllə yarası alıblar. Zərər çəkənlər dövlət ittihamçıları Fuad Musayev və Vüsal Abdullayevin suallarına cavabında qeyd etdilər ki, həmin vaxt ərazilərimizə iri çaplı silahlardan atəş açılıb və bir neçə nəfər həlak olub. Zərər çəkən Süleyman Əsədullayev dövlət ittihamçısı Təranə Məmmədovanın sualına cavabda Ağdərənin Canyataq kəndinə atılan karnet tipli raket mərmisinin yaxınlığına düşərək partlaması nəticəsində xəsarət aldığını bildirdi. Məhkəmədə zərər çəkən qismində ifadə verən Ramin Balaxanlı isə Xocalının Xanabad kəndində Ermənistan ordusunun qalıqları və qeyri-qanuni erməni silahlı dəstələrinin atdığı mina atan mərminin onun yaxınlığına düşüb partlaması nəticəsində yaralandığını dedi. Baş prokurorluğun dövlət ittihamının müdafiəsi üzrə idarəsinin şöbə rəisi Nəsir Bayramovun suallarına cavabında söylədi ki, həmin vaxt onunla birgə Pünhan Kazımov və Babək Əhmədli də müxtəlif növ bədən xəsarətləri alıb. Zərər çəkən Vüsal Məmmiyev isə dedi ki, Xocalda yaralanıb. Ermənistan Silahlı Qüvvələrinin qalıqları və qeyri-qanuni erməni silahlı dəstələrinin açdığı atəşlər nəticəsində Sahil Aslanov və Rəşid Zeynallı həlak olub. Onunla bərabər olan Nurlan Quliyev və Rövşən Əzimli isə yaralanıblar. Düşmən təxribatı nəticəsində yaralananlardan biri də Taleh Zabitov olub. Zərər çəkən ifadə verdi ki, Xocalda olan zaman açılmış atəşlər nəticəsində o, Gülverdi Mehdiyev və Müslüm Əliyev yaralanıb. Zərər çəkən Samir Baxışov da Ermənistan ordusunun qalıqlarının və qanunsuz erməni silahlı birləşmələrinin Xankəndidən açdığı atəş nəticəsində yaralandığını dedi. Zərər çəkmiş Vüsal Aliyev isə geniş miqyaslı təxribatın törədilməsi nəticəsində Laçında yaralandığını söylədi. Bildirdi ki, hadisə zamanı Coşqun Zülfüqarzadə və Mirtalıb Ağazadə həlak olub. Zərər çəkmiş Fərhad İsmayıllı da Laçın rayonu ərazisində düşmənin təxribatının nəticəsində yaralandığını dedi. Bildirdi ki, düşmən iz buraxan alışdırıcı güllələrdən, mina atanlardan və tank əleyhinə mərmilərdən istifadə etməklə onun olduğu yeri atəşə tutub. Atılan mərmilərdən biri onun təxminən 7-8 metr yaxınlığında düşüb partlayıb. Partlayışın təsiri onu kənara tullayıb. Zərər çəkmiş Mirsadiq Mirsadiqov, Ceyhun Bayramov da Ermənistan Silahlı Qüvvələrinin və qanunsuz erməni silahlı dəstələrinin təxribatı zamanı yaralandıqlarını bildirdilər. Daha sonra zərər çəkmişlərin barələrində keçirilmiş məhkəmə tibbi ekspertizasının rəyləri elan olundu. Məhkəmə prosesində Ermənistan dövlətinin, onun dövlət qurumlarının, vəzifəli şəxslərinin, hərbi qüvvələrinin və qanunsuz silahlı birləşmələrin bilavasitə rəhbərliyi və iştirakı,
şifahi yazılı qaydada verdiyi tapşırıq, göstəriş və təlimatları, maddi, texniki, şəxsi heyətlə verdiyi dəstəyi, mərkəzi qaydada idarəçiliyi əsasında, eləcə də ciddi nəzarət altında Azərbaycan ərazisində daxili və beynəlxalq hüquq normalarına zidd şəkildə Azərbaycana hərbi təcavüz etmək məqsədi ilə yaradılmış Ermənistan dövlət tərəfindən aparılan təcavüzkar müharibənin gedişində çoxsaylı cinayət faktları törətmiş cinayətkar birliyə təqsirləndirilən Ruben Vardanyan da qoşulduqdan sonra həmin birlik tərəfindən törədilən cinayətlər nəticəsində zərər çəkmiş şəxslər ifadə verir. Məhkəmənin növbəti iclası mayın 27-sinə təyin olundu. Qeyd edək ki, Bakı Hərbi Məhkəməsinin hakimləri Zeynal Ağayevin sədrliyi, Anar Rzayev və Camal Ramazanovdan ibarət tərkibdə keçirilən məhkəmə prosesində Ermənistan vətəndaşı Ruben Vardanyan Azərbaycan Respublikası Cinayət Məcəlləsinin bir çox maddələri, o cümlədən təcavüzkar müharibəni planlaşdırma, hazırlama, başlama və aparma, əhalini deportasiya etmə və məcburi köçürmə, işgəncə, muzdulluq, terrorçuluğu maliyyələşdirmə maddələri ilə ittiham olunur. Təqsirləndirilən şəxs bildiyi dildə, yəni rus dilində tərcüməçi, habelə müdafiəsi üçün özünün seçdiyi vəkillə təmin olunub.